Azərbaycan istər vaksinasiya, istərsə də koronavirusa qarşı digər mübarizə tədbirlərində öndə gedən ölkələrdəndir. Millət vəkili Musa Quliyevin sözlərinə görə, bu istiqamətdə bütün güclərini səfərbər edən ölkə infeksiyanın qarşısının alınması üçün bir neçə mühüm qlobal təşəbbüslərlə çıxış edib. Bu görülən işlərin nəticəsidir ki, Azərbaycanda koronavirusla mübarizə çox uğurla təşkil olunubdur. Digər ölkələrlə müqayisədə bizdə yoluxma sayı da az olubdur, ölüm sayı da az olubdur. Eyni zamanda Azərbaycan həm də beynəlxalq təşəbbüslərin təminatçısı və təşkilatçısı kimi çıxış edibdir. Ötən il həm Türk Şurası zirvə toplantısına, həm də Qoşulmama Hərəkatı zirvə toplantısına sədirlik edən Azərbaycan Prezidentinin təşəbbüsü ilə hər iki təşkilatın bir iclası ayrıca olaraq koronavirusla mübarizəyə həsr olunubdur. Eyni zamanda Qoşulmama Hərəkatının koronavirusa həsr olunmuş sesiyasında çıxış edən cənab Prezident İlham Əliyev bir təşəbbüs irəli sürdü ki, BMT səviyyəsində bu məsələ müzakirə olunmalıdır. BMT-nin 160-dan çox üzvü Azərbaycan Prezidentinin təşəbbüsünü dəstəklədi və BMT-nin ötən ilin dekabr 3 və 4-də xüsusi sesiyası çağırıldı ki, bu sesiyada koronavirusla mübarizə məsələləri müzakirə edildi. Onu da deyim ki, BMT yaranandan bu yana xüsusi sesiyalar çox nadir hallarda çağırılıbdır və bir dövlət başçısının təşəbbüsü ilə ancaq bir məsələ həsr olunan sesiyalar demək olar ki, nadir hallarda olub. Bir neçə gün əvvəl Azərbaycanın təşəbbüsü ilə BMT-nin İnsan Hüquqları Şurasında vaksinlərin ədalətli və bərabər bölgüsü ilə bağlı qətnamənin qəbulunu xatırladan Musa Quliyev bildirir ki, ümumiyyətlə, Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının koronavirusla bağlı çağırışlarına qoşulan ilk ölkələrdən olub. Ümumdünya Səhiyyə Təşkilatını Azərbaycan 2 dəfə, hər dəfə 5 milyon dollar olmaqla iyanə edib ki, kasıb ölkələrə, imkanı az olan ölkələrə də Ümumdünya Səhiyyə Təşkilatı vaksin və dərman yardımı göstərsin. Eyni zamanda bundan başqa Azərbaycan 30-a yaxın dünyanın müxtəlif ölkələrinə, təbii ki, az təminatlı dövlətlərə, öz humanitar yardımını da göstərib ki, bu da Azərbaycan devlətinin humanist siyasətinin ümumbəşəri dəyərlərə verdiyi qiymətin bir töhfəsiydi. Bundan başqa Azərbaycan vaksinlərin ədalətli bölgüsü və bütün ölkələrə əlçatanlığının təmin edilməsi məqsədi ilə yaradılan COVAX platformasına qoşulan ilk 50 ölkədən biri olub. Müqaviləyə əsasən öncədən razılaşdırılmış qaydada vaksinlər Azərbaycana təhvil verilməli idi. Lakin müəyyən qədər vaxt keçsə də, hələ də Azərbaycana vaksin təqdim edilməyib. Son günlər isə COVAX tərəfindən Azərbaycana məlumat verilib ki, deyiləndən daha az vaksin veriləcək və bunun da vaxtı qeyri-müəyyəndir. Musa Quliyevin sözlərinə görə, bu, Azərbaycana vaksin təminatında yaradılan süni əngəllər və ədalətsiz münasibətdir. Bizim etirazımızı doğuran məsələ nədən ibarətdir? Yəni, hər kəs, istər devlət olsun, istər şirkət olsun, istər şəxs olsun, müqavilə bağlamışsansa, müqavilə öhdəliklərini yerinə yetirməlisən. Hər bir müqaviləndə şərtləri var. O şərtlər də tamamilə təmin olunmalıdır. Yoxsa müəyyən müddətdən sonra sən müxtəlif əsas olmayan bəhanələr gətirərək, yaxşı Gürcüstanla da biz eyni vaxtda müqavilə bağlamışıq, eyni region dövləti. Necə olur, Gürcüstana bu vaksin gəlir çatdırılır, amma Azərbaycana gələndə burada biz tam ikili standartların və müxtəlif maraqların biz ortada olduğunu şahidiyik. Millət vəkilinin sözlərinə görə, buna baxmayaraq Azərbaycan əhalini vaksinlə təmin etmək üçün Çin, Rusiya kimi ölkələrin müxtəlif şirkətləri ilə danışıqlar aparır. Artıq yarım milyondan çox şəxs vaksin olunub və proses davam edir.